Çoxluqlar, birləşmələr nəzəriyyəsi, ehtimal nəzəriyyəsi bölməsindən 4-cü çalışma. Bizdən tələb olunan A və B çoxluqlarının kəşməsidir. Kəşmə ortaq hissə deməkdir. Deməli, onda belə çıxır ki, hal-hazırda A ilə B-nin kəşməsi bərabərdir. Ortaq hissələr. Onda elə 2, 3, 4, 6. Bir növündən elə demək mümkündür ki, B çoxluğunun özünə bərabər bunların kəşməsi. Mən hər ehtimal qarışımlarının birləşməsindən də danışım, çünki birinci, ikinci çalışmada birləşmədən söhbət gedir. Desəydilər ki, A ilə B-ni birləşdirin. Birləşdirmək dedikdə, hər ikisində olanların hamısını köçürürsünüz. Ancaq hərəsin bir dəfə olmaqla. Onu belə çıxır ki, bu dəfə 1, 2 baxmayaraq 2 də nədir, amma biz bir dəfə yazırıq. 3 o cümlədən, 4 o cümlədən, 6 o cümlədən, qalanlarını da köçürürük. Bu dəfə isə gördüyünüz qədərincə A-nın özünə bərabərdir. Deməli, kəşmə deyəndə ortaqları götürürlər, birləşmə deyəndə hamısını yazırlar, ancaq hər birini bir dəfə yazırlar. Yəni, ümid edirəm ki, başa düşdük ki, cavab bizdə bunun cavabıdır. Bizdən tələb olunan budur ki, B ilə C-ni birləşdirib, sonra A ilə ortaq hissəsini tapmalıyıq, yəni kəşdirməliyik. Mən A çoxluğunun özünü yazmıram, yer çox tutacaq deyə. B ilə S-nin birləşməsini yazıram. B ilə S-nin birləşməsi. Dedik, birləşmə bütün elementləri yazmaqdır, amma hər birindən bir dəfə. 3, 5, sonra 7, 8, 9, 10, 12, 13, 15, 16 və 18. İndi A çoxluğu ilə bu yazdığım çoxluğun ortaq hissələrini deməliyəm. Ortaq hissələr gördüyüm qədər öncə 5 var, 10 var, 15 var, 20, 25, 30 görmür. Deməli, bunun cavabı bizdə olacaq. 5, 10, 15. Bu çoxluğa bərabər olan çoxluğu tapmaq lazımdır. Sadə dilindən desək, bir çoxluğa bərabər başqa bir çoxluğu axtarırsınızsa, əgər o çoxluğun elementlərinin sadəcə yeri dəyişik bir formasını axtarın. Yəni, həmin hərflər yenə orada olsun, ancaq yerləri qarışmış olsun. O da gördüyün qədər A variantıdır. Yəni, həmin hərflərdir T, İ, B, K, A. Fikir edin ki, həmin hərflərdir, sadəcə yerlərini dəyişdiriblər. Bu çoxluqlar birbirinə bərabərdirlər. Ancaq sırf riyazi dildə danışsaq, nə zaman iki çoxluğa bərabər çoxluq deyərlər. Əgər A, B-nin alt çoxluğu və B də A-nın alt çoxluğudursa, onda burada alınır ki, A, B-yə bərabərdir. Niyə ki, başda oxu qoydum, yəqin başa düşdüz, eyni güclü işarəsidir. Əgər A, B-yə bərabərdirsə, onda dediyimiz bu şərtlər yenə də doğrudur. Bu intervalların kəşməsi tələb olunur bizdən, bu aralıqların kəşməsi. Bunun üçün ədəd oxunu çəkirsiniz, ədəd oxu üzərində burada gördüyünüz bütün ədədləri qeyd edirsiniz. Misal üçün, mənfi sonsuzluq görürəm, müsbət sonsuzluq görürəm, mənfi 9,2, ardıcılıqla gəlir isə əgər və mənfi 7,3. Birincisi, mənfi sonsuzluq, mənfi 7,3-ə qədər gəldiyini deyilir. İkincisi, mənfi 9,2-dən müsbət sonsuzluğa qədər. Kəsişmə ortaqlıqdır. Ortaqlıq deyəndə, burada nəzərdə tuturuq həm üstdən, həm altdan ştrixlənmiş hissən. Uşaqlar hərdən deyirlər ki, məlumələ bir dəfəlik də deyək ki, bu kiçiklə böyüyün arasındakı yox. Elə ola da bilər, olmaya da bilər. Bunu da həmişə çalışan, ya vərdiş eləsəniz, birbaşa şifahi deyə bilərsiniz, bu ayrı məsələdir. İndi inşallah canlıda da danışacaq barədə ki, necə biləcək biz onu şifahi olaraq. Ancaq ümumilikdə götürən bu mersal qaydası budur ki, ədəd oxunu çəkdiniz, ştrixlədiniz, həm üstdən, həm altdan ştrixlənən yer sizin cavabınızdır. Hal-hazırda doğrudan da ikisinin arasıdır. Ancaq bu sağda da ola bilərdi, bu solda da ola bilərdi, ümumiyyətlə olmaya bilərdi. O da cavab hal-hazırda mənfi 9,2 ilə mənfi 7,3-ün arasıdır. Ancaq birdən bizdən sorsaydılar, yox, birləşməsini istəyirəm bu ikisini. Birləşmə demək, harada ştrix varsa götürürsünüz. Onu mənfi sonsuzluğa, mənfi 9,2-yə qədər ştrixlər var. Bu aralıqda var, hətta iki yerdə var. Burada yenə var. Üzr istəyirəm. Ştrix neçə yerdə olmağının fərqi yoxdur. Əsas odur ki, ştrix var.
Ştirx varsa götürürsünüz. Onu belə çıxır. Biz bütün ədəd oxunu götürürük. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər. Bu da birləşməsi olardı. Sözsüz ki, bizə bu dəfə bu lazımdır kəsişmə. Yəni, bayaq həll elədiyimiz, dördüncü çalışmada da izah elədiyimiz birləşmədir. Sadəcə burada bizdən çoxluğun özünü deyil, elementlərin sayını tələb edir. Onda N çoxluq şərhi açıq. Birinci birləşdirək. Yəni, bu qarşıda gördüyünüz N sayını tap deməkdir. Misal üçün, burada demək istədiyimiz odur ki, 19-dan 23-də daxil olmaqla sualların hamısı eyni məsələni ifadə edir. Hamısına say tapılmalıdır. Deməli, ardıcıl şəkildə düzürəm. 3, 4, 6, 8, 9, 10, 12, 14, 15, 16 və 18. Saysaq. Deməli, 1, 2, 3, 9, 2 də buradan 11. Deməli, bunun elementlərinin sayı 11-dir. Bizdən yenə A və B çoxluqlarının birləşməsinin elementlər sayını tələb edir. Birləşmə deyəndə bunların hamısını götürürük, hərəsini bir dəfə yazmaqla. Onda 3-ü buradan, 3-ü buradan 6, 2-si də buradan 8. Misal üçün desəkdir, kəsişməsinin elementlərinin sayı ortaq sayı 2 dənə. A ilə B-nin fərqi dedikdə yalnız A-nın içində olanlar 3 dənə. B ilə A-nın fərqi deyəndə yalnız 3 dənə. O bu şəkildə. Bir-bir müzakirə. Bizdən tələb olunan N, A ilə B-nin fərqini tapmaqdır. Bir çoxluqdan başqa bir çoxluğu çıxmaq üçün gərək onda azalanla, misal üçün bizdə hal-hazırda azalan A-dır, birincidən. İkinci ilə ortaq hissələri silmək. Mən gördüyüm qədər öncə, burada 3 var, 6 var, 9 var. Onu mən bu üçünü buradan silsəm, mənə nə qalsa onunla danışmalıyam. Belə ki, burada 2 element qaldı, onda bu sualın cavabı 2-dir. Sırf riyazi qaydasına gəlsək, yəni riyazi yazılışına gəlsək, siz N-A-dan çıxmalısınız, N-A ilə B-nin ortaq hissəsini, kəsişməsini. Doğrudan deyil elədik. Ortaq hissələri gördüyünüz kimi çıxdıq, A-dan çıxdıq. A-nın sayı, ümumi sayı 5-dir. Ortaq hissələrin sayı 3-dür. Cavab ona görə gördüyünüz kimi 2-dir. İndi gəlin eyni məntiqlə N, B ilə A-nın fərqini tapaq. B-dən A-nı çıxdıqda yenə ortaqları silərik. 1, sonra 2, 3-ünü silərik. Bizə qalar sadəcə 1, 4, 5. Ona cavab olar 3. Yenə eyni bu düsturla yaza bilərdiniz ki, N-B-yə çıxaq, N-A-yla B-nin kəsişməsi fərqi. Yəqin anlaşıldı, cavab bizdə budur. Çoxluğunun, deyir, elementlərinin rəqəmlərini təkrar etməməklə neçə müxtəlif iki rəqəmlə də düzəltmək olur. Rəqəmləri təkrar etməmək nəyə nəzərdə tutur? 7-7, 8-8 bu şəkildə olmasın, deyir. Bu rəqəmlərdən istifadə edə bilərsiniz, amma birindən 2 dəfə, 3 dəfə istifadə edə bilərsiniz. Neçə müxtəlif iki rəqəmlə ədəd düzəltmək olar. Onda bizə lazımdır permutasiya. Artıq danışmışıq, bilirsiniz, bu anlayış haqqında tanışdığınız var. Permutasiya 3 elementdən ikisini düzəltmək təklif edilmişsə. Biz də dedik ki, onda sol ədəddən başlayırıq, bir-bir çıxa-çıxa gedirik. O vaxta qədər yazırıq ki, sayı buradakına bərabər olsun. Deməli, mənə burada 2 ədəd lazımdır. 3, 1-nə çıxdım 2, 2 ədəd yazdım, dayandım. Cavab. A 12-nin bölənləri çoxluğudur. B isə 6-dan kiçik sadə ədədlər çoxluğudur. Bizdən tələb olunan N A ilə B-nin kəsişməsidir. Yəni ortaq hissələrin sayını tapmaq lazımdır. 2. Çünki 2 cədənə ortaq hissədir. 5-ə bölünən ədədlər çoxluğunun neçə hesabı alt çoxluğu var? Hesabı alt çoxluq dedikdə, natural ədədlərindən qarşı qoyula bilən alt çoxluqların sayını soruşur bizdən. Deməli, nəzərə alsaq ki, 5-ə bölünənlər özü sonsuz saydadır. Bu 5-ə bölünən ədədlərin içərisində ayrı-ayrı oturub bir-bir saya bilər. 2-ə bölünənlər var, 3-ə bölünənlər, 4-ə bölünənlər. Aydın məsələ ki, mən bu saymanı neçəyə bölünənlər deyə sonsuza qədər davam edə bilərik.
Sözsüz ki, ömrümüz yetsəydi. Onda belə çıxır ki, 5-ə bölünən ədədlər çoxluğu neçə hesabal çoxluğu var? Sualının cavabı sonsuz sayıdır. Bu iki intervalın birləşməsinə daxil olmayan tam ədədlər çoxluğunu tapmaq lazımdır. Onda ədəd oğrumuzu çəkək, ədədlər ardıcılıqla düzək. Mənfi 2-dən başlayıq. 2-yə odur, 4-ə gələk. Mənfi sonsuzda buradır, müsbət sonsuzda buradır, bilirsiniz. Birinci mənfi sonsuzda mənfi 2-yə qədərdir. İkinci 4-dən sonsuzluğa qədərdir. Bunların birləşməsinə daxil olmayan. Birləşməsi deyəndə mənfi sonsuzdan mənfi 2-yə birləşir, 4-dən sonsuzluğa idi. Ancaq ora daxil olmayan deyəndə artıq biz nəzərdə tuturuq. Bunlar artıq boş götürürəm fikir verirsinizsə. Mənfi 2-dən 4-ə qədər olan bax bu hissəni nəzərdə tuturuq. Amma bir daha təkrar edirəm, uclar artıq daxil deyil. Çünki daxil ora idi. Bizə isə daxil olmayan yer lazımdır. Deməli, bunun şərtinə uyğun gələn mənfi 2-dən 4-ə qədər bu şəkildə. Buradakı tam ədədləri toplamağa çalışsam, mənfi 2 sayılmır. Mənfi 1-dən 1-ə qədər toplasam, 0 eləyər. Onda mənə qalır 1-dən sonrakı daxil olan ədədlər 2 və 3. Çünki 4 özü daxil deyil. Cavab 5. Tələbələrin 17-si güləşə, 13-ü isə futbola, 6-sı isə hər ikisinə gedir. Neçə tələbə var deyil? Deyək ki, bu güləşə gedənlərdir. Bu, futbola gedənlərdir. Deməli, güləşə gedənlər 17 nəfərdir. Futbola gedənlər 13 nəfərdir. Hər ikisinə gedənlər 6 nəfərdir. Bu, 17 nəfərdən 6 nəfəri buradadırsa, deməli, burada 11 nəfər. Yalnız güləşə gedənlərdir. 13-ün 6-sı, deməli, bizə burada qaldı 7 nəfər, yalnız futbola gedənlərdir. Yəni, hamısı birlikdə. Bu iki çoxluğun birləşməsi 11 plus 6 plus 7. O da bizə verir, deməli, 24-dür. Deməli, şəkilə görə ştrixlənmiş hissəni tapmaq tələb olunur. Mən nəsə məsələt ümumiyyətlə həmişə o qaraq ştrixlənmiş yerdən başlamağa çalışım bir qayda olaraq. Fikir versəniz əgər, biz gəlin belə göstərək. Bu şəkildə bura tamamilə ştrixlənmiş görsək, biz görərik ki, bu A ilə B-nin ortaq hissəsidir. Yəni, A ilə B-ni kəsiblər, kəsişməsidir. Bunda deyərəm ki, A ilə B-nin kəsişməsidir. Ancaq buradan gördüyünüz qədərincə S-yə məxsus olan hissəni çıxarıblar. Düz götürmədim. Gördüyünüz kimi, həmin o qaralanmış yerdən S-yə məxsus olan yeri çıxıblar. Onda deməli, belə çıxır ki, A ilə B-nin fərqindən, A ilə B-nin üzvlərinin kəsişməsindən çıxmaq lazımdır S-nin. Bir daha təkrar edək. Ümumi ştrixlənmiş yerə baxıram. Görürəm ki, bu A ilə B-nin kəsişməsidir. Ancaq orada ağardılan hissə S-yə məxsusdur. Deməli, o S-ni oradan çıxıblar. Onda A ilə B-nin kəsişməsinin S ilə fərqidir. Görək, bir cavab varmı? Bakı, yox, D variantı qədərsən.